Azərbaycan şəxsiyyətinə salam. Tarif Şurasının qərarına əsasən benzin və dizel yanacağının qiyməti artdı. Benzin bundan sonra 1 manat, ayı 92 markalı benzin nəzərdə tutan və dizel yanacağının qiyməti 80 qəpik oldu. Və təbii ki, bu məsələlərin hər biri yanacaqdan istifadə edən istənilən şəxs üçün çox suallar doğura bilər və bu sualların cavablarını tapmaq üçün məhz İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı ilə real intervüdə söhbət eləmək niyyətim var. Vüsal mənim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Həqiqətən də benzinin qiyməti qalxanda ən birinci mən özüm üçün hesabladım və bəlli oldu ki, hətta məndə iri həcmli yanacaq bakıdır, 100 litr benzin tutur və orada maksimum 92 markalı benzindən istifadə eləyəndə mən 10 manat artıq benzin vurmur, 10 manat artıq pul vermiş oluram. Amma bütün bunlara baxmayaraq, yenə də cəmiyyətdə hansı müəyyən çaşqınlıq var və belə çaşqınlıq, belə narahatlığın yaranmasının hansı bir səbəbi varmı? Birinci sual budur. Çox maraqlı sualdır, təşəkkür edirəm sualınıza görə. Deməli, qiymətlər ümumiyyətlə iki cür olur. Bir qiymətlər tənzimlənən qiymətlərdir, yəni dövlət tərəfindən tənzimlənir. O cümlədən sizin danışdığınız benzin və dizel yanacağı qiymətləri də bura daxildir. Digər qiymətləri isə bazar özü tənzimləyir sərbəst şəkildə. Məsələ ondadır ki, bazarın tənzimlədiyi qiymətlərdəki dəyişikliklər tədrici baş verir. Və bu o qədər də, belə deyək ki, əhali tərəfindən qeydə alınmır və yaxud da ki, bir o qədər də ajiotaj doğurmur, bir o qədər də reaksiya doğurmur. Amma tənzimlənən qiymətlər bir neçə ildən bir dəfə də dəyişmiş olsa, daha böyük məbləğdə dəyişdiyinə görə istər-istəməz diqqəti cəlb edir. Yəni, sizin dediyiniz o cəmiyyətdəki daha çox reaksiyanın səbəbində də bu dayanır. Bax, mən bir faktı sizə deyim. Dizel yanacağının qiyməti axırıncı dəfə dəyişib 2013-cü ildə. 2013-cü ildən bəri Azərbaycanda 40%-dən artıq inflyasiya baş verib. 40,8%. Dizel yanacağı son 7 ildə qiyməti dəyişməmişdi. Yalnız 2021-ci ildə, yəni dünən qiymət dəyişdi və qiymət dəyişib 33%. Və siz gördünüz ki, artıq dizel yanacağının qiymət artımı ölkədəki orta qiymət artımından geridədir. Çünki ölkədə 40%-dən çox artıb, bu dizel yanacağı isə 33% dəyişib. İkincisi, məsələn, ayı 92 benzinlə bağlı. Axırıncı dəfə qiymət dəyişikliyi olub 2017-ci ildə. Və 2017-ci ildən keçən müddətə biz baxanda görürük ki, Azərbaycanda 20%-dən artıq inflyasiya olub. Amma ayı 92 benzininin qiyməti dünənləri bu müddət ərzində, yəni bircə dəfə dəyişib və qiymət artımı olub 11%. Və bax, əslində qalsa, biz reaksiyanın, belə deyək ki, geniş olmasının səbəbini də burada axtarmalıyıq. Çünki bazar qiymətləri tədrici dəyişdiyi halda tənzimlənən qiymətlər bir neçə ildə bir dəfə, amma daha böyük miqyasda olduğuna görə diqqəti cəlb edir. Əslində qalsa, burada qeyri-adi bir şey yoxdur. Bu, bizim cəmiyyət üçün, belə deyək ki, adi bir haldır ki, məsələlər müzakirə olunmalıdır, cəmiyyət narazılığını bildirməlidir və eyni zamanda hökumətin də funksiyası ondan ibarətdir ki, lazım olan izahatları, lazım olan aydınlaşmanı təqdim etsin. İkinci bir variant yaramış. Məhz benzinin və dizel yanacağının qiymətinin artması ilə bağlı dərhal ikinci sual yaranır ki, ərzaq məhsullarının, digər xidmət, hətta xidmət növlərinin, sərnişin daşımanın, kənd təsərrüfatında, aqrar sektorda qiymətlərin qalxması labüddür və bu gözlənilir. Əslində qalsa bu nə dərəcədə əsaslıdır? Niyə bəlli məsələdir ki, kənd təsərrüfatı sektorunda düzdür, dizel yanacağından həddən artıq çox istifadə olunur, texnika bəlli məsələdir. Sərnişin daşımada elə də çox faiz göstərə bilmərəm, eyni zamanda taksidə, avtobuslarda. Amma bunun dərhal özünün digər bazarlarda bir uzə verməsi nə ilə əsaslıdır? Bu nə dərəcədə əsaslıdır ki, ümumiyyətlə yanacağın qiyməti qalxırsa, mütləq digər bazarlarda bu qiymət mütləq qalxmalıdır. Mənə elə gəlir ki, bax, bu narahatçılığa gərək biz aydınlıq gətirək, amma rəqəmlərin dilində, faktların dilində. Çünki, bilirsiniz, mən baxıram indi sosial şəbəkələrdə də, cəmiyyətdə də müzakirələr bir tərəf deyir ki, qiymətlər artacaq, o birisi tərəf deyir, artmayacaq, amma iqtisadiyyat, bilirsiniz, faktlara əsaslanır. Gəlin faktların dilində danışaq. Azərbaycanda istehlak səbəti deyilən bir anlayış var. Yəni, bizim gündəlik ən çox istifadə etdiyimiz məhsullar və xidmətlər bu istehlak səbətinə daxildir.
Bizim hesablamalarımız onu gösterir ki, dizel yanacağının kıymetinin her litre için 20 qəpik bahalaşması, istehlak bazarında eğer biz dizel yanacağının xüsusi çəkisini nəzərə alsaq, inflyasiya cəmi təsir göstərəcək 0,12%. Yəni təsəvvür edin ki, bu 1%'in təxminən 8'də 1'dir. Yəni bu qədər aşağı bir təsir imkanına malikdir. Bu birbaşa təsirdir, yeri gəlmişdir. Və ona görə də mənə elə gəlir ki, buradan əgər istehlak belə deyək ki, qiymətlə istehlak səbəti nöqteyi nəzərinə biz götürəndə ciddi bir narahatçılığa əsas yoxdur. Məsələn, analoji faktı mən sizə deyim ki, 2013-cü ildə də Tarif Şurasının qərarından bir sıra tənzimlənən qiymətlər bağlaşmışdı. Onda da biz istehlak səbəti nöqteyi nəzərdən hesablamalar apardıq və proqnozlar özünü doğrultdu ki, elə ciddi təsirlər yoxdur. İkinci təsir dolayı təsirlərdir. Bəli, dolayı təsirlərdə sizin qeyd elədiyiniz və mənə gəlir ki, bundan razılaşmamaq mümkün deyil ki, nəqliyyat sektoru, xüsusən ki, ictimai nəqliyyat dərhal göz önünə gəlir ki, ictimai nəqliyyat əgər daha çox dizel yanacağından istifadə edirsə, necə ola bilər ki, qiymətlərə təsir göstərməsin? Burada da bizim hesablamalarımız var. Hesablamalar nəyə göstərir? Əgər 1 litr dizel yanacağının qiymətini biz 20 qəpik bahalaşdırmışıqsa, bu deməli bir gedişin ictimai nəqliyyatda bir gedişin xərclərini 2 qəpik artıra bilər. Və yaxud da ki 1 kilometrin xərclərini 2 qəpik artıra bilər. İcazə verin deyim ki Azərbaycanda deməli 5000-dən artıq dizeldən istifadə edən avtobuslar var ki, bunlar sərnişin daşımada istifadə olunur. Bunların da dizel yanacağına olan tələbatı 100 min tondur və indi mən sizə dediyim rəqəmlərlə hesablayanda biz görürük ki, burada bir neçə 10 milyon manat, təxminən 20 milyon manatın üzərində bir xərclər yaranır ki, hökumət bəri başdan öz əhalisinə garantiya verir ki, ictimai nəqliyyatda dizel yanacağının qiymətinin artmasından əlaqədar yaranacaq əlavə xərcləri hökumət götürür öz üzərinə. Yəni, bu o deməkdir ki, ictimai nəqliyyatda heç bir qiymət artımından, yəni gediş haqqının bahalaşmasından söhbət gedə bilməz. Bəli, burada yəni, bizim insanlarımızı düzgün olaraq narahat edir ki, istehsal xərcləri artacaq. Mən də sizə dedim ki, bir gedişə görə təxminən biz hesablamışıq, 2 qəpik istehsal xərci arta bilər. Amma bu artıq dövlətin özünün işidir. Yəni, dövlət, deyək ki, istər AI-92 benzin, istər dizel yanacağının qiymətinin artmasından dolayı əldə edəcək gəlirin bir hissəsini yönəldəcək məhz ictimai nəqliyyatda gediş haqlarının artmamasına. Yəni, kompensasiya edəcək o xərcləri artmayacaq. Və bugün artıq Bakı Nəqliyyat Agentliyi də belə bir belə deyək ki, açıqlama verdi ki, heç bir deməli, ictimai nəqliyyatda qiymət artımından söhbət gedə bilməz və yeri gəlmişdir, mən də sizə deyə bilərəm ki, hökumətdə belə bir müzakirə aparılmır və əhalimiz tam rahat ola bilər ki, ictimai nəqliyyatda gediş haqları bahalaşmayacaq. İkinci, sizin də, ictimaiyyətin də çox düzgün olaraq narahatçılığınız ondan ibarətdir ki, bəli, bəs kənd təsərrüfatı. Çünki biz başa düşürük ki, kənd təsərrüfatında işləyən maşınların, belə deyək ki, kombayn, texnika və digər belə deyək ki, texniki vasitələrin əksəriyyəti dizel yanacağından istifadə edir və hətta enerji balansına görə mən sizə deyə bilərəm ki, bu kifayət qədər böyük bir məbləğdir. Və burada da bizim hesablamalarımız var. İcazə verin, mən o hesablamaları sizə təqdim edeyim. Maraqlıdır. Hesablama ondan ibarətdir ki, əgər dizel yanacağının, əgər yox artıq artıb, yəni ki, 1 litr üçün qiyməti 20 qəpik bahalaşırsa, bu kənd təsərrüfatı əkinlərində hər hektardan xərclərə təxminən 3% artırıcı təsir göstərəcək. Təxminən 3%. Bəli, məsələn, buğdada, arpada bu 5-6%-dir. Kartofda, bostan məhsullarında, tərəvəz məhsullarında təxminən 1-2%-in ətrafındadır və s. Amma ortalama 3% istehsal xərclərini artıracaq. Və indi Azərbaycanda Allah şükür ki, hamı bilir ki, əkin sahələri nə qədərdir və mən dediyim qiymətlərlə hesablamalar da apara bilər, lap qiymətlər də deyə bilər. Mən sadəcə indi İlqar müəllim, özüm bilərəkdən bizim hesablamaların nəticələrini demək istəyə bilər, çünki sonradan manipulyasiyalara səbəb ola bilər. Amma hökumət bəri başdan elan edir ki, bizim hesablamalarımız və gözləntilərimiz ki, hansı ki var ki, dizel yanacağı bağlaşandan sonra kənd təsərrüfatında
istehsal xərclərində bu artırıcı təsir göstərəcək. Bütün bu təsirlər kompensasiya olunacaq. Onsuz da 2021-ci ilin dövlət büdcəsində kənd təsərrüfatına ayrılan subsidiyaların məbləği artırılmışdı. Söz yox, bu indi Qarabağda işğaldan azad olmuş ərazilərimizlə və o torpaqların Azərbaycanın kənd təsərrüfat dövrəsinə cəlb edilməsini nəzərdə tutaraq bir subsidiya məbləği idi. Amma istənilən halda mən sizə deyə bilərəm ki, bu ilki artımlar, mən məbləği də dəqiq bilirəm ki, nə qədər kompensasiya ödəniləcək. Amma o kompensasiyanı subsidiya şəklində biz kənd təsərrüfat istehsalçılarına ödəyəcəyik. Və beləliklə sizin də, tamaşaçılarımızın da, ictimaiyyətimizin də doğru olaraq narahatçılıq keçirdiyiniz iki sahə, ictimai nəqliyyat və kənd təsərrüfatında dizelin və avtomobil yanacağının qiymətinin bahalaşmasından dolayı yarana biləcək əlavə istehsal xərcləri kompensasiya olunacaq. Yəni bu subsidiya şəklində veriləcək və burada hansı bir qiymət artımından söhbət gedə bilməz. Qaldı ki, biraz da icazə verin, mən qlobal yanaşım məsələyə. Bilirsiniz, Mərkəzi Bank 2021-ci il üçün pul siyasəti bəyanatı verib. Və bu bəyanata görə Azərbaycanda inflyasiyanın koridoru, dəhlizi aşağıda 2%, yuxarıda 4% ola bilər. Üzr istəyirəm, 6% ola bilər. Yəni 4% plus minus 2%. 2%-dən 6%-in arasında olacaq. Yəni hətta əgər tənzimlənən qiymətlərdən və yaxud da qeyri-tənzimlənən qiymətlərdən hər hansı bir qiymətlərlə bağlı çətinlik olacaqsa, hökumətin də, Mərkəzi Bankın da kifayət qədər alətləri, resursları var ki, bu qiymətləri tənzimləsinlər. Bu bir. Yəni, biz heç bir halda imkan verməyəcək ki, belə deyək ki, inflyasiya bizim hədəflədiyimiz koridoru aşsın. Bu, iqtisadi tənzimlənmə üsulu. Çünki və yeri gəlmişkən, ölkənin 50 milyard dollar strateji valiyyət ehtiyatları var. Yəni, bu ölkə bu cür belə deyək ki, vəzifənin ötəsindən rahatlıqla gələ bilir. İkincisi, inzibati məsələlərdir. Bəli, bizim əhalimiz doğru olaraq narahat olur ki, bəzən görürsünüz ki, işbazlar, bu günləri dizel bahalaşdı və yaxud da ki, avtomobil yanacağı bahalaşdı. Sabahları heç onunla əlaqəsi olmayan hər hansı bir məhsulun xidmətin qiymətini bahalaşdırmağa girişirlər və bunu elan edirlər. Bu da haqlı narazılıq yaradır. Həmişə belə hallar olub. Amma buna qarşı da həmişə mən sizə deyim ki, Azərbaycanın müvafiq inzibati dövlət strukturları var. İndiki halda antinsar və istehlak bazarlarına nəzarət üzrə xidmət var İqtisadiyyat Nazirliyinin yanında. Və kifayət qədər də peşəkar, belə deyək, komandası, rəhbərliyi olan, təhsil imkanları olan bir qurumdur. Və mənə elə gəlir ki, inzibati yolla da biz bu məsələlərə nəzarət eləyəcəyik və heç bir halda Azərbaycan vətəndaşının marağına zidd ola biləcək hansısa bir qiymət sövdələşməsi, qiymət artımından söhbət gedə bilməz. Gördüyünüz kimi, yəni, istər ayı 92 benzinin qiymət artımının, istərsə də ki, dizel yanacağının qiymət artımının birbaşa vətəndaşa təsirinlə bağlı məsələlər minimallaşdırılır. Amma məsələnin o birisi tərəfi var. Axı, hökumət deməli bu qiymətləri artırmaqla, həm də əlavə gəlir əldə edir. Bu, başa düşülən bir məsələdir. Çünki, bilirsiniz, burada qiymətin yaranma mexanizmi, şirkət daxili qiymət var, onun üzərinə aksizlər gəlir, onun üzərinə deməli, əlavə dəyər vergisi gəlir, deməli, müəyyən daşıma xərcləri gəlir, yol vergisi gəlir, haradasa hər tona görə 26 manat, 20 qəpik və s. Bunlar da dövlət büdcəsinə gəlir. Və dövlət büdcəsindən bağlı, mən sizə deyim ki, dövlət büdcəsinin yenidən bölüşdürmə deyilən bir funksiyası var, təkrar bölüşdürmə funksiyası. Əldə olunan bu vəsaitlər təkrar dövlət büdcəsinin vasitəsilə bölünür yenidə əhalinin arasında. Çünki, İlqar müəllim, Azərbaycanın müstəqillik tarixində heç vaxt bu qədər bizim dövlət büdcəsinin sosial xərcləri olmayıb. 11 milyard 111 milyon manat, 9000 manat deməli, vəsait və yaxud da ki, deməli, dövlət büdcəsinin təxminən 39%-nə qədəri sosial istiqamətə ayrılır. Bu il həm özünün məşğulluq, ünvanlı sosial yardım, şəhid ailələrimizlə bağlı, qazilərimizlə bağlı xüsusi genişləndirilmiş sosial paket və digər sosial icbari tibbi sığorta və digər sosial tədbirlərimiz həyata keçiriləcəkdir. Və əldə olunan bu vəsaitlər, bu mənbələr də təkrar həmin belə deyək ki, sosial layihələrin həyata keçirilməsinə xidmət edir. Üzr istəyirəm, mən üzr istəyirəm kəsin. Onda belə çıxır ki, hər bir halda mən
benzini bugünkü qiymətlə alanda faktiki olaraq mən şəhid qazi ailələrinə kömək eləmiş oluram. Siz daha düzgün ifadə elədiniz bir jurnalist olaraq. Bəli, tamamilə doğrudur. Əldə olunmuş əlavə gəlirlər büdcənin 4 əsas istiqaməti var. 2021-ci il üçün. Birinci növbədə sosial xərclərdir. O cümlədən sizin qeyd elədiyiniz şəhid ailələri və qazilərimizin sosial təminat məsələləridir. Yəni büdcəyə alınan hər 10 manat vəsait, hansı ki siz dediniz ki mən bakımı dolduracağam, 10 manat da artıq pul verəcəm. O 10 manatın 4 manatı gedir birbaşa sosial xərclərə. O cümlədən şəhid ailələri, qazilər və digər bizim belə deyək ki ehtiyacı bəli, dövlət proqramlarına istiqamətlənir. İkinci bizim vacib istiqamətimiz milli təhlükəsizlik və müdafiə ilə bağlıdır. Çünki yəni bu dövlətçilik üçün çox vacib bir məsələdir. Biz 10.000 kvadrat kilometrə yaxın bir ərazini işğaldan azad eləmişik. Ermənistanla təxminən bir 500 kilometrdən artıq, İranla bir 130 kilometrdən artıq yeni sərhədimiz yaranıb. Və burada əskərlərimizin yerləşməsi, ordunun yerləşməsi, təchizat, yeni texnikalar, xüsusi təyinatlı müdafiə layihələri hansına ki bu il 500 milyon manat ötərlə nisbətən daha çox vəsait ayrılıb. Bütün bunların hamısı təmin olunmalıdır. Yəni bu ikinci vacib istiqamətdir. Üçüncü vacib istiqamət Qarabağın reinteqrasiyası məsələsidir. Yəni bax o 10 manat ki hansı ki siz ödədiniz, onun bir hissəsi də Qarabağın reinteqrasiya məsələlərinə gedəcək. Ona bir 2,2 milyard manat vəsait ayrılıb. Bəli, büdcədən ardınca büdcənin indiki halda mən sizə deyim bir 7-8 faiz. Ardınca elə bir ki sizin o 10 manatın bir 70-80 qəpiydi elə o reinteqrasiya məsələlərinə gedəcəkdir. Yəni bax gördüyünüz kimi bütün və bir də ki iqtisadi artımın bərpa olmasına bağlı. Çünki keçən il Azərbaycan iqtisadiyyatı bütün dünya iqtisadiyyatına uyğun olaraq enmişdir. Yəni bir 4% biz geriləmə gözləyirik. Və bu belə deyək də yerlənəcək effektidir. Keçən nə qədər yemişdirsə indi o qədər də bərpa olmalı, amma bərpa olması üçün gələ hökumət dəstək versin. Yəni əmin ola bilərsiniz ki, sizin 10 manatı biz belə deyək ki ciddi şəkildə necə deyim, qənaətlə və düzgün səmərəli şəkildə istifadə edib bax bu 4 prioritetə istiqamətləndirəcək. Ona görə də bilirsiniz İndi büdcənin artması yaxşıdır, xərclərin artması yaxşıdır. Amma mənbələrin tapılması da çox vacib bir məsələdir. Deməli, fakt olaraq, əgər mən konkret güclü dövlətdə yaşamaq istəyirəmsə, mütləq mənim də hansısa bir əziyyətim keçməlidir. Söhbət təkcə sadəcə olaraq hansı şüara qışqırmaqdan getmir. Fakt olaraq, mən özüm, bəli, büdcəyə vergilərimi verməklə paralel, eyni zamanda bu nöqtəyi nəzərdən də mən dövlətin güclənməsinə kömək eləyə bilirəm. Yıldar Məlim, mənə elə gəlir ki, bilirsiniz, Azərbaycan xalqı çox müdrik xalqdır. O çox gözəl, belə deyək ki, təfəkkürünlə, analiz etmə qabiliyyətlə çox gözəl məsələləri təhlil edir və çox yaxşı da situasiyanı bilir. Və bugün də bildiniz ki, cənab prezident nizami ilə ilə yəni, xalq nizamini, füzulini, böyük mütəfəkkirləri yetişdirən bir xalqdır. İntellektual səviyyəsi olan bir xalqdır. Keçmişi, mədəniyyəti, tarixi olan bir xalqdır. Və həmişə də Azərbaycan dövlətinin yanındadır. Sadəcə bu məsələlərdə mən hesab edirəm ki, həmişə biz gərək anlayışla yanaşaq məsələləri, necə deyim, təfərrüatlarına qədər təhlil edək və xalqımıza izahat verək ki, niyə bu qərarlar qəbul olunur, bu qərarların kökündə dayanan məsələlər nədir və bundan sonraki atılacaq addımlar nədən ibarətdir. Mənə gəlir ki, bu təhlillər veriləndən sonra bu İctimai rəydə də bir belə deyək ki, sakitçilik olacaqdır və ictimai rəydə düzgün istiqamətdə formalaşacaqdır. Mən pandemiya yaranan, daha doğrusu hücuma keçəndən sonra belə bir qədər olaraq bütün dünya ilə bir yerdə olduğumuzu başa düşürük və məhz enerji daşıyıcıları, yəni daha çox benzini nəzərdə tutanda benzin və yaxud ki dizel yanacağının qiyməti ilə də bağlı dünyada baş verən proseslər maraqlıdır. Məhz beynəlxalq müqayisə götürsək, söhbət təkcə post sovet ölkələrindən getmir. Ümumiyyətlə dünyanı götürəyik. Trendin vəziyyəti necədir? Qiymətin artması, azalması bu dünyada nə cür müşahidə olunur? Əgər benzinlə bağlı soruşmaq istəyirsinizsə, yəni beynəlxalq mötəbər təşkilatların hesabatlarında göstərilir ki, ötən il, yəni 2020-ci ildə benzinin qiyməti dünyada təxminən 14% bahalaşır və bahalaşan ölkələrin arasında bizim region ölkələri, o cümlədən Rusiya, Türkiyə, Ukrayna və başqa bu kimi bizim yaxın region ölkələrdə
vardır ve bu bir belə deyək ki trenddir. Və əgər biz manatla çevirib təqdim eləsək, yeri gəlmişən tarif şurası da bu rəqəmləri artıq təqdim elədi. İndi deyək ki ay 92 benzin Azərbaycanda qiyməti 1 manatdırsa, Gürcüstanda bu 1 manat 12 qəpikdir, Belarusda 1 manat 14 qəpikdir, Ukraynada 1 manat 72 qəpikdir, Rusiyada 1 manatdır və s. Amma mən sözün düzü əks argumentləri də görürəm ki, deyək ki Küveytdə və yaxud da ki Səudiyyə Ərəbistanda daha ucuzdur. Bu belədir. Yəni və yaxud da ki Venesuela. Yəni Venesuela geri gəlmişən dövlətçiliyini itirmək həddində olan bir ölkədir. Yəni biz gərək özümüzü ondan müqayisə eləmək. Amma mən əks argumentlərə də əsas verirəm. Mənə gəlir ki burada biz bir kompromis argumentin üzərində dayansaq daha ağlabatan olar. Bu nə argumentdir? Yəni adətən, məsəl üçün, Avropa ölkələrlə Azərbaycanı müqayisə eləyəndə deyirlər ki, bəli, bizdə, tuta ki, bizdə 1 manatdır benzinin qiyməti, ay 92-nin. Amma Avropada benzinin qiyməti 1 avro ilə 2 avronun arasında, yəni 2 manatla 4 manat arasındadır. İndi, yəni, yəqin bizdə izləyən izləyicilərimiz, tamaşaçılarımız dərhal sual qoyurlar və ya da komment yazacaqlar ki, bəs Avropadakı əmək haqqı və düzgün də eləyirlər. Ona görə də ən, belə deyək ki, bu vəziyyəti, necə deyim, düzgün qiymətləndirmək üçün yaxşı indikator bilirsiniz nədir? Orta aylıq əmək haqqına alına biləcək dizelin həcmi. Aha. Bu elə bir ki, bütün necə deyim, məsələn, çılpaqlığından ortaya qoyur ki, bizdə bu bahadır dizel, yoxsa ucuzdur. Bizdə indi orta əmək haqqının həcminə, məbləğinə biz ala bilərik ay ərzində 900 litr təxminən dizel ala bilərik. Mən sizə deyim ki, bu regionda deməli, Ermənistan və Gürcüstan təxminən 400-500 litr arasındadır. Belarusda təxminən 500 litrə yaxındır. Yəni, resursla zəngin olmayan ölkələrlə müqayisədə əhəmiyyətli şəkildə biz çox dizel alabiliriz. 2 dəfə fərq var. Bəli. Amma deyim ki, Qazaxıstanla Rusiyanla müqayisədə təxminən aşağı-yuxarı uyğun qiymətlərdir. Çünki Qazaxıstan, Rusiya, Mendeleyevin belə deyək ki, dövrü cədvəlində olan bütün ehtiyatlarla zəngin, böyük əraziləri olan bir ölkədir. Ona görə də mən baxmışam bu qiymətlərə və bizim tamaşaçıları da sizi də görmək istəmirəm statistikini. Amma deyə bilərəm ki, orta aylıq əmək haqqının hesabına alına biləcək dizel məbləğinə görə biz orta region göstəricinin üstündəyik. Yəni, bu belə deyək ki, mən demirəm ki, ən yaxşı göstəricidir. Yəni ki, əslində qalsa, bilirsiniz, kommunikasiyada gərək biz bu məsələlərdən istifadə etməyək. Yəni ki, burada ya ağ ya qara yoxdur. Biz, boz məqamlar da var. Bəli, boz məqamlar da var, aralıq məqamlar da var. Sadəcə bunu əhaliyə olduğu kimi çatdıranda, onda yəni qarşılıqlı bir etimad yaranır, inam yaranır. Biz hamımız başa düşürük ki, Azərbaycan sosial rifah dövlətidir. Cənab Prezidentin siyasətinin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Onun maraqları dayanır. Və bayaq da biz 2021-ci ilin büdcəsindən bağlı bir balaca belə deyək ki, gediş elədik, gəzdik onun üzərində. Birinci növbədə vətəndaşın maraqları da orada. Və bu nöqtəyi nəzərdən də, yəni nəyəsə gizlətmək, nəyəsə şişirtmək, nəyəsə azaltmağın mənası yoxdur. Yəni, bizim belə bir gözəl sözümüz var ki, elin gözü tərəzidir. Mən deyirəm ki, yəni ki, bu orta aylıq əmək haqqınla dizel məbləği müqayisə olunanda biz ortada yuxarıda olan bir ölkəyik. Və bu bizim imkanlarımıza uyğundur. Və mənə elə gəlir ki, bu məsələnin sosial tərəfidir, amma iqtisadi tərəfdən də mən sizə deyə bilərəm ki, bütün hallarda müsahibənin əvvəlində dedik ki, yəni ki, bu qiymətlər bilirsiniz, optimal olmalıdır. Optimal. Yəni, qiymətlər o qədər ucuz olmalı deyil ki, satıcı çətin vəziyyətdə qalsın, ziyana uğrasın və yaxud da ki, o qədər baha olmalı deyil ki, istehlakçıya ziyan çəksin. Yəni, burada bir, necə deyim, sosial kontrakt deyirlər, ictimai müqavilə. Qiymətlərin üzərində də bir ictimai müqavilə olmalıdır. Və mənə elə gəlir ki, bugünkü tənzimlənən qiymətlər ictimai müqaviləyə kifayət qədər yaxındır. Yəni, əgər biz bir tərəfdə dövləti, bir tərəfdə əhalinin maraqlarını götürsək, bütün hallarda bu, belə deyək ki, konsensusa çox yaxın bir göstəricidir. Ona görə də mən düşünürəm ki, indiki halda bu həm sosial, həm də ki, iqtisadi nöqtəyi nəzərdən gözləntiləri doğrulacaqdır. Ona görə narahat xüsusən də ki, digər qiymətlərin artması, inflasiyanın sürətlənməsi, digər bu kimi hallarla bağlı narahatçılara ehtiyac yoxdur. Belə bir şeylər olmayacaq. Mən bunu bəri başdan sizə deyə bilərəm. Və nəzərə alın ki, Azərbaycanda manat da sabitdir. Manatın sabitliyi ilə də bağlı onu deyə bilərəm ki, bu il
həm bizim icmal büdcəmin, həm dövlət büdcəsinin kəsiri ötənlə nisbətən azalıb. Ötənlə nisbətən bizim iqtisadi artım templərimiz bərpa olunacaq. Ötənlə nisbətən bizim tədiyə balansının və cari əməliyyatlar hesabının kəsiri daha yumşalacaq və müsbətə doğru dəyişəcəkdir və sadaladığım bunlar fundamentallardır. Manatın sabitliyi üçün. Yəni, manat sabitdir və bu da elə bir ki, bizim yəni, cənab prezidentin apardığı o bütün sosial islahatların nəticələrini qorumağa bizə imkan yaradır. Manat, belə deyək ki, dəyərdən düşsəydi digər valyutalar kimi. Hə. Hətta heç onda biz benzini və yaxud da ki, nəyinsə qiymətini artırmağa ehtiyac yox idi. Onsuz da o məsələlər öz-özünə həll olunacaq idi. Amma indiki halda manatın sabitliyi fonunda və nəzərə alın ki, belə geniş sosial proqramların həyata keçirildiyi fonunda tənzimlənən qiymətlərlə bağlı dəyişikliklə mənə elə gəlir ki, ciddi bir narazılıq doğurmamalıdır. Danışırız, mən də rəqəmlərin hamısı diqqətlə qulaq asıram və yenə də bir balaca belə xudmanə hesablama apardım. Məndə belə təəssürat yanır ki, bəlkə də ilk dəfədir ki, benzinlə işləmək, dizellə işləməkdən daha sərfəli görsənir mənə. Hər halda əgər 100 litrlik bakı doldurumda 10 manat artıq verirəmsə benzinə görə, dizelə görə 20 manat artıq pul verməli oluram. Düzdür, burada ikinci tərəfdən dizelin ekonomik olması da heç də az məna kəsb eləmir. Amma hər bir halda belə təəssürat yanır ki, məsə həqiqətən də bizim sanki dizel eramızın başa çatması üçün də addımlar atılır. Alternativ enerji vasitələrini keçir. Əlbəttə, mən tamamilə sizinlə razıyam ki, əslində qalsa yenə də sizin bakla müqayisə eləsək, mənə elə gəlir ki, ümumiyyətlə biz alternativ elektromobillər və alternativ enerji ilə işləyən digər avtomobil nəqliyyat vasitələrindən istifadəyə daha çox fikir verməliyik. Bu, çünki Azərbaycanda avtomobil parkı kifayət qədər belə deyək ki, rəngarəng. Amma biz son vaxtlar hiss edirik ki, parkda biraz qocalma var. Park qocalır. Hı-hı. Avtomobil parkının yaşı artır. Hı-hı. Və bu yaşın artması da, yəni iqtisadi baxımdan da o qədər də əlverişli deyil. Ona görə də biz yeni avtomobillər gətirməliyik. Amma siyasət elə qurulmalıdır ki, yeni avtomobillərin gətirilməsində, xüsusən də ki, söhbət elektromobillərdən Hı-hı. və digər alternativ mənbələrdən işləyən avtomobillərdən gedir, daha çox maraq olsun. Hı-hı. Ona görə də istər dizelin, istərsə benzinin qiymətlərinin tənzimlənməsi o baxımdan da sərfəlidir ki, növbət dəfə siz belə deyək ki, böyük miqyaslı, bakı çox olan, böyük olan avtomobili deyil, daha yığcam və daha az xərci olan, daha az belə deyək ki, yanacaq sərf eləyən və həm də ki, ətraf mühitə daha az ziyan vuran avtomobillərdən istifadə edəsiniz. Bu qərarın bir tərəfi də əlbəttə, müsbət tərəfi də odur ki, bu yaşıl iqtisadiyyata və davamlı inkişafa xidmət edir. Mən minnətdarım Səfi Salməm. Çox sağ olun. Sağ olun. Uğurlar. Bax, belə həqiqətən də rəqəmlərin dili ilə iqtisadi nöqtəyə nəzərdən danışanda hər şey aydın olur. Və yenə də, əgər biz həqiqətən də işğaldan azad olunmuş torpaqlara, şəhid qazi ailələrdən, ordumuza kömək eləmək istəyiriksə, burada danışılan hər bir məqamı özünüz eşitdiniz. Bizim hər litrə görə verəcəyimiz pul, hamısı konkret olaraq hər birinin özünün istiqaməti var. Güclü ölkə, güclü ordu və sosial problemlərin həlli. Tüm bunların hamısını həll eləmək imkanımız var. Niyə görə də bundan istifadə eləməyək? Salamat qalın, əsas odur.